Salam dostlar, mən Fərid Kazımlı. Bu PHP dərsində biz sabit dəyişkənlər və dəyişkən dəyişkənlər mövzusunu öyrənəcəyik. Yine əvvəl avans serverimizi aktiv edin. Daha sonra www qovluğuna daxil olun. Yəni oradan test qovluğuna və yeni bir mətin sənədi yaradalım. Index.php Notif adetleri vasıtasıyla açalım failimizi. PHP başlangıç ve bitiş etiketlerini yazdıqdan sonra dərse başlayabiliriz. Evvela sabit dəyişkənlər mövzusunu öğreneyim. Yani nədir sabit dəyişkənlər? Yani adından da məlum olduğu kimi sabitdir, yani heç bir vaxt dəyişməyəndir. Əslində sabit dəyişkənlərin dəyərləri də, yani belə deyək, sabit olur. Dəyəri dəyişməyəndir. Bəs sabit dəyişkənimizi necə yarada bilərik? Sabit dəyişkənimizi define funksiyasından istifadə edərək yaradırıq. Yenə define funksiyası mötərizələr ölkəsində ilk əvvəl yəni dırnaq işarələri arasında yəni sabit dəyişənin adı və sonra vergül işarəsi ilə dırnaq işarəsində taşıdığı dəyər yazılır. Gəlin bir sabit dəyişkən yaradalım. Məsələn, define. Define. Məsələn, tamam ki, nə olsun? İşıq sürəti. Ha? İşıq sürəti. Dəyəri nədir? İşıq sürətinin yəni sürəti nədir? Saniyədə deyəsən 3000 kilometrdir. Əgər düz ölçü bilərsə, saniyədə 3000 kilometrdir. Bunun üçün dırnaq işarələr arasında ing yazalım, sey yazalım, yox uzatmayalım. Vergül işarəsi və dəyərini yazalım. 300.000 kilometr bölü saniyə. Və ekrana yazdırdığımız zaman da, yəni echo is yazırıq. Bir şey de deyim. Yine de böyle göstermekten evvel sabit dəyişkənlərin adları yine böyük ve kiçik hərflərə həssasdır. Bunu yanınızdan çıxarmayayım ve bir de ki dəyişkənimizin adını rəqəmlərlə yine başlamamalıyıq. Eğer rəqəmdən de istifadə edəcəksə əvvəla bir hərfdən istifadə edəcək, daha sonra isə rəqəmi yazacaq. Və bir də ki, yəni burada Azərbaycan şeriflərindən, yəni ŞC, Ü, O, Ö kimi yəni hərflərdən də istifadə edə bilərik. Yəni bu hər hansı bir problem yaratmaz. Və İS-yə yazdıq. Yəni bunu yoxlayalım. Burada kalosta daxil olalım. Oradan da testdə. Və ekrana 300.000 kilometr bölünsün saniyə yazdırmış olduq. Bəs ancaq yəni böyük və kiçik hərfləri də istifadə etməklə də yəni necə deyim sizə məsələn tutaq ki kiçik hərflərlə bu dəyişkənimizin adı, sabit dəyişkənimizin adını yazdıqda da bu dəyəri verməsi üçün nə etməliyik? Bunun üçün yenə vergül işarəsi true yazdığımız zaman artıq bu dəyişkənimizi böyük və yaxud da kiçik hərflə yazdığımız zaman fərq etməz. Artıq bizə hər zaman bu 300.000 kilometr bir saniyə, yəni daşıdığı dəyəri verəcək. Yəni bunu istəyir birini böyük yazın, birini kiçik. Bu fərq etməz. Hər zaman nə olacaq? Ekrana eyni dəyəri yazdırmış olacaq. Ki ancaq bunu məsləhət mən görmürəm. Çünki sabit dəyişkənimizin adını yani her zaman böyle yazmağımız daha yaxşı olar. Çünkü diğer dəyişkənlərdən bunun seçilməyi belə deyək, yaxud da funksiyaların fərq etmək daha yaxşı olacaqdır bizim için. Yani kodu rahat anlamağımız için. Və sabit dəyişkənləri öyrəndikdən sonra gəlin dəyişkən dəyişkənləri öyrənəyim. Nədir dəyişkən
dəyişkənlər. Dəyişkən dəyişkənlər hər hansı bir dəyişkənin daşıdığı, belə deyək, dəyəri bir dəyişkən adı kimi istifadə edir. Yəni, belə sözlə dedim, başınız qarışa bilər. Yəni, bunu yoxlayalım. Yəni, məsələn, standart bir dəyişkən adı yazalım və dəyərinə də, məsələn, salam dedik və mərhaba deyim. Dəyişkənin dəyişkəni, yenə bu dəyişkənimizin qarşısına 1 dollar daha işarəsi daha yazılır və dəyişkənimizin adı yazılır. Daha sonra isə nə verəcəyimiz dəyər yazılır. Və artıq dəyişkənimizin dəyişkənini yaratmış olduq. Echo ekrana bir-birbirləri yazdıralım. Salam deyim. Echo dəyişkənimizin dəyişkənini yazdıq. Salam deyim. Və ekrana merhaba və salam sözlərini yazdırdı. Və biz dedik ki, dəyişkənin dəyişkəni yəni bu dəyişkənin standart götdüyümüz dəyişkənin belə deyək ki dəyərini bir dəyişkən adı kimi istifadə edir demişdik. Yəni necə? Echo dollar işarəsi merhaba yazdığımız zaman artıq biz merhabanı bir dəyişkən adı kimi istifadə etmiş oluruq. Və ekrana da nəyə yazacaq? Salam sözünü yazmış olacaq. Yəni, ekrana bunları siləyim. Ekrana nə yazacaq? Ekrana salam sözünü yazdı. Yəni, bu biraz qarışıqdır. Yəni, başınız qarışa bilər. Əslində, biz elə də bu dəyişkən dəyişkənlərdən istifadə etməyəcəyik PHP-də. Elə də bizə lazım olmur. Ancaq, yəni də bu dərsi də sizə deməyimi də vacib görə bildim özümə və bunu da demək istərdim. Və sizə bir şey də deyim, dərsini bitirməzdən əvvəl. Hər zaman, yəni burada mən index, MPHP adında fayl yaradıram. Bunun səbəbi, yəni localhost-da yəni, test qorunluğumu açdığım zaman və bu fərq etməz, yaratdığınız hər hansı bir projeyə, bu fərq etməz. Açdığımız zaman, həmişə yorumlayıcı, nədir yorumlayıcı, yəni browserimiz, ilk əvvəl bizə index.php faylını axtarır və əgər varsa avtomatik olaraq index.php faylını belə deyək, açır. Əgər index.php faylı yoxdursa, bu zaman bizə index.html faylını axtarır. Əgər index.html faylı da yoxdursa, digər faylları bizə yazdırır. Buna html deyim. Yəni bunu da siləyim. Echo buna php deyim. Bir dənə də fərqli bir adda bir mətn sənədi. Bir, məsələn php və yaxud html fərq etməz. Məsələn digər deyim. Digər php olsun bu da. Və gəlin bir-bir yoxlayalım. Və əvvəl ekrana gördüyünüz PHP yazdı. İlk əvvəl yorumlayıcı nə etdi? PHP faylını bizə açdı. Məsələn, deyəyim ki, index.php yoxdur. Bunu siləyim. Bəs bu zaman nə edəcək? HTML faylını, yəni index.html-i browser ekrana yazdırdı. Bəs index html olmadığıdan olacaq? Və artıq ekrana diğer php-ni gətirəcək. Ancaq bu diğer php-ni açmayacaq. Bunun səbəbi necə deyim, yəni index artıq faylımız olmadığı üçün bizə bir-bir, yəni diğer php və yaxud da ki html səhifələrini bir-bir burada listələyəcək, sıralamış olacaq. Hər halda başa düşdüyünüz bunu da. Bu dərsimizdən də bu qədər. Gələn dərsimizdə görüşmək üzrə. Sağ olun.